Dünyada bundan daha gözəl bir musiqi, nəğmə, melodiya, bəstə varmı? Körpəsinin şirin yuxuya dalmağı üçün vücudunu beşik edən ananın üstümüzə sevgi ilə örtdüyü yorğandır laylalar. Laylalar anaların beşik başında övladı üçün zümzümə etdiyi poetik nümunələrdir. Hansı ki, bayatı formasındadır bu. Yəni, ölçü baxımından, qafiyə baxımından, bayatı kimidir. Amma orada ananın övladı ilə bağlı olan arzuları, diləkləri, onun gələcəyini necə görmək istəyi əks olunur, ifadə olunur. Lay, lay, balam, alay, lay, körpə balam, alay, lay. Lay, lay, balam, alay, lay, körpə balam, alay, lay. Xanımlar, bax beləcə yığılmışdıq, bu gözəl, şirin şəkər balamıza ad qoyma mərasimi keçirdik. Adın qoyduq, xeyir duasını verdik. Bu gün də laylalarımızdan söhbət açaq. İnsan ömrünün ən əziz, təkrar olunmaz xatirələri, bayatlar, laylalar bəzəsin bu günümüzü. Körpənin dünyaya gəlməsi, dil açması, iməkləməsi, yarımçıq şirin şəkər kəlmələr söyləməsi anaların, nələlərin ürəyinə bir sərinlik verir və beləcə laylalar, oxşamalar yaranır. Laylay, əməyim balı, duzum, çörəyim balı, gözlərəm böyüyəsən, görüm, köməyim balı. Yaşı qədimdən qədim xalqın söz yadigarı, ulularımızın mirasıdır laylalar. Milli yaddaşımızın yadigarı olan bu nümunələr uzun illər boyu millətin gələcəyi olan uşaqların beşiyi üstə oxunub. Əsrlərin sınağından keçə-keçə nəsillərdən nəsillərə ötürülüb. Tarixən nənələrimizin sinəsi sözlü söhbətli olub. Bu söz söhbətlər hikmətli xəzinəyə, oxşamalara, nazlamalara, laylalara çevrilib. Laylalarımızın böyük tərbiyəvi əhəmiyyəti vardır. Çünki burada ana öz övladına istəyin, arzusun, onun gələcəkdə necə görmək olduğunu istəməsini burada ifadə edir. El arasında belə bir söz var, bir naxələf övlada rast gələndə deyirlər ki, bunun laylası yaxşı çalınmayıbdır. Elə bu baxımdan laylaların böyük əhəmiyyəti vardır. Laylaları yaşadan analardır və bu laylalarda bizim ananın arzusu, istəyi tərənnüm olunur. İndiki gənc nəslimiz bu laylalardan istifadə edir. Ona görə ki, analarımız, nənələrimiz onu dildən dilə salaraq bu günümüzə qədər gətirib çıxardılar. Laylaların əsas xüsusiyyətindən biri odur ki, laylalarda demək aliterasiyası, səslərin dəyişimi, səslərin uyğunlaşması bir ritm ahəng yaradır və o ritm ahəngdən həmin zümzümənin, layla zümzüməsinin daha da füsunkar olmağı ortalığa çıxır. Yəni bundan demək olar ki, körpə çox xoşhal olur, yuxuya gedir. Ümumiyyətlə, laylaların çox qəribə həm musiqisinin, həm onun nəqarət formasında olan hissəsinin çox qəribə bir insan psixologiyasına, körpənin psixologiyasına, düşüncəsinə, onun fiziyonomiyasına hətta təsir edən bir məqam var ki, tez yuxuya getməsinə kömək eləyir. Öz diyarparəsini təkcə özününcü deyil, elin, obanın, övladı sanan analarımız demişdir. Oxşasın dilim səni. Böyütsün elim səni, at belində meydanda bir icid bilim səni. Övladlar analarımızın ümidləri, gələcəkləridir. Analar övladlarına bəslədiyi məhəbbətlə yanaşı, həm də onların gələcəkdə xoşbəxt olmalarını arz edərlər. Laylası dərin balam, yuxusuz sərin balam, Allahdan arzum budur, toyunu görün balam. Oxunur əzan balam. Dur ceyin, bəzən balam, anan boyuna qurban, tap-tap cəzən balam. Beşikdə coşmasa ana laylası, oynamaz körpənin milli dünyası. Ana laylasını dinləməyənlər şeiri, musiqini necə tərk edər?
körpədə oyatsa könül dünyası, Quran ayəsidir ana laylası. Laylada şur da var, heyratı da var. Layladan köklənir bütün muğamlar. Körpə hər hikməti layladan duyar, ananın südü də layla qoxuyar. Belə bir söz var ki, deyir, keçmişini bilməyən gələcəyini qura bilməz. Biz keçmişimizə nəzər salmalıyıq. Laylalar da elə keçmişimizə, dünyamıza açılan bir pəncərədir. O, biz pəncərədən biz baxıb keçməməliyik, oradan bizə lazım olanları götürməliyik. Ana şübhəsiz ki, övladına layla ilə bərabər onu həm də oxşamalıdır, nazlandırmalıdır. Bəzi analarda soyuqluq övlada niyə yaranır? O mənada ki, o övladını heç milli ruhda böyüdə bilmir, onu nazlandırmır, onu oxşamır. Bu oxşamalar elə-belə yaranmayıb ki, nənələrimiz bunu havadan yaratmayıbdır. Öz balalarını oxşuya-oxşuya, əzizliyə-əzizliyə, onları elinə, obasına layiqli bir övlad yetirib, həm də ana məhəbbətini onlara hopdurub və o qarşılığı almaq üçün, övladdan o qarşılığı almaq üçün onları əzizləyibdir, nazlandırıbdır. Orada əməlləri, arzuları, amalları hiss olunubdur burada. Və bir də, övlada nə qədər məhəbbət göstərsən, ona nə qədər nəvaziş göstərsən, o qarşılığı ondan alasın. Ana laylası ilə böyüyən uşaqlar öz soy kökünə daha bağlı ola bilirlər. Çünki ana laylası ruh aşılayan bir vasitədir. Anaların oxuduğu laylalar uşaqların ruhuna hopur. Mən deyərdim ki, layla sədaları altında böyüyən bir insan həqiqətən vətənpərvərlik hissi də onda coşqulu şəkildə olur. Laylaların əsas funksiyalarından, əsas xüsusiyyətlərindən, özəlliyindən biri də budur ki, insanda vətənpərvərlik hisslərinin, duyğularının formalaşmasına kömək olur. Və ümumiyyətlə, laylalar təkcə ananın beşik başında övladını ovutmaq üçün, yatırmaq üçün söylədiyi poetik nümunələr deyil. Biz laylaları müşahidə edərkən onlarda anaların daxili hisslərini, ürəyində olan arzularını, övladına olan arzuları ilə yanaşı özünün hisslərini, duyğularının ifadə etdiyi nümunələri də müşahidə edirik. Ana çox vaxt həyatdan giləyini, ailədən giləyini, mövcud durumdan giləyini ifadə edir. Və belə laylalarda da həqiqətən biz müşahidə edərkən ana-bala münasibəti ilə yanaşı, ananın öz cəmiyyət haqqında, mövcud durumu haqqında münasibətini də, yəni həmin laylanın formalaşdığı dövrü də müəyyən qədər biz yəni aydınlaşdıra bilirik. Çox zaman laylada ananın ictimai həyata, mövcud duruma qarşı olan münasibəti də, hətta tarixi faktlar da öz əksini tapa bilər. Dünyanın ilk bəstəkarı anadır, qəribədir. Laylalar bir-birinə oxşasa da, hər ananın öz balasına çaldığı layla başqasına bənzəmir. Qızıl gülü bu tam laylay, ətrinə bax tam laylay, balam ərsəyə gəlsin, toyunu tut tam laylay. Laylay balam, alaylay, körpə balam, alaylay. Bu laylalarda arzular, amallar, istəklər nə qədər də böyükdür. Ana öz beşiyi başında öz körpəsinə hansı dildə layla çalırsa, o dil dünyanın bütün dillərindən əzizdir, müqəddəsdir. Laylay, boyun qurbanı. Kəsim qoyun qurbanı, sən yeri bir, mən görüm, olun boyun qurbanı. Laylay, atam balası, ayın, günün parası, balıma qurban, anası, gözümün ağı, qarası. Nərcizi üzüm laylay, telinə düzüm laylay, sən böyü mən qocalım, toyunda süzüm laylay. Balam ömrünün çox olsun. Könlün, gözün top olsun, sənə laylay çalıram, düşmənlərin yox olsun. Alaylay, quzum laylay, ayım ulduzum laylay, sən hasilə satınca, hər dərdə dözüm laylay. Laylay balan, alaylay, körpə balan, alaylay. Dağların lalasına, gözünün qarasına,
Analar qurban olsun bu körpə balasına. Ana Laylasının sehirli avazı uşaq qəlbinə, uşaq ruhuna istilik gətirən, işıq saçan, rahatlıq bəxş edən ən saf və pak mənəviyyat çeşməsidir. Çünki ana qəlbinin dərinliklərindən gələn duyğuları, arzu, istək və niyyəti bəyan etmək üçün söz kifayət etmir. Bu müqəddəs ana hissləri, arzuları musiqiyə çevrilir. Beləcə musiqiyə çevrilib körpənin ruhuna hopur. Bax, elə buna görədir ki, milli musiqimiz, sazlı sözlü dünyamız, muğamlarımız bizə doğma və tanış gəlir. Layla gözüm bəbəyim, hər arzum, hər diləyim, dar gündə, dar ayaqda sən ol mənim köməyim. Elə bu misralardan biz görürük ki, ana öz balasının böyüməyini nə dərəcədə arzulayırsa, onun böyüməyi ilə onun arxa dayağının da var olacağını, daimi olacağını arzulayır. Və yaxud Layla gülüm alayla, gülüm bülbülüm Layla, böyü sənin sayəndə mən də bir gülüm Layla. Ana arzulayır ki, övladı böyüsün, onun öncə də qeyd elədiyim kimi, onun sayəsində ağ günə çıxsın. Və bütün bu layla mətnlərində biz həqiqətən də insan psixologiyası ilə bağlı, insan duyğusu ilə bağlı, insanın daxili hissləri, əsasən də qadınlar, biz bilirik ki, ümumiyyətlə uşaq ana münasibətində yaranan o nümunələrin əsas yaradıcıları qadınlardır. Yəni qadınlar yaradır övladı üçün, övladına doğan arzularını ifadə edən nümunələrdir bunlar və həmin nümunələrdə biz insanın əsasən də ananın daxili hisslərinin, duyğularının ifadəsini biz aydın şəkildə görürük. Və laylalarda həmin o zümzümə o qədər füsunkardır ki, o qədər möcüzəvidir ki, körpənin tez yuxuya getməsinə səbəb olur. Mən deyərdim ki, layla sədaları altında böyüyən körpə də həqiqətən də vətənpərvər olur. Vətənpərvərlik duyğuları onda çox rahat şəkildə sonrakı dönəmlərdə tərbiyə olunur. Çünki bizim laylalarımızda Azərbaycan xalqının folklor örnəkləri içərisində olan bu layla nümunələri, hətta günün bugünkü gündə topluyuruq biz, onlarda həqiqətən də vətənpərvərlik duyğuları, vətən haqqında vətənin müxtəlif məkanlarının gözəlliyi haqqında, təbiət təsviri və s. kimi məqamlar çox aydın şəkildə, həm də o zümzümənin sədaları altında, sədalarının müşayiəti ilə təbliğ olunur, təlqin olunur. Yəni, hər gün layla eşidən bir insandan biz həqiqətən də çox müsbət xüsusiyyətləri gözləyə bilərik. Göydə bulutlar keçər, axar sularda yanar, oxuma feyda bülbül, ülkər qızım oyanar, oxuma feyda bülbül, ülkər qızım oyanar. Beşikdəki körpüyə dilsiz ağızsız bir varlıq kimi baxmaq olmaz. Çünki o gələcəyin böyük bir adamıdır, tələbəsidir, bəstəkarıdır. Onu tələbə kimi, bəstəkar kimi, dövlət xadimi kimi böyütmək üçün əlbəttə ki, ən azından zümzümə eləmək, onun qanına, canına bu milliliyi hopdurmaq lazımdır ki, o da gələcəkdə öz düzgün yolunu seçə bilsin. Və bu baxımdan tərbiyəvi əhəmiyyəti vardır laylalarımızın. Heç şübhəsiz ki, məhəbbətlə böyüyən uşaq, oxşamayla, layla-yla böyüyən uşağın gələcəyi də parlaq olacaq, uğurlu olacaqdır. Düşünülmüş o qədər təbii istəklər hopub ki bu laylalarımıza. Onu dinləyən uşağın şübhəsiz ki, gələcəyi parlaq olacaq. Laylay dediyim ürəkdən, əlin çıxır bələşdən, sinəm ilə saxlaram, səni qardan küləşdən. Balam gəlir yatmağa, böyüyüb boy atmağa, səhər yuxusu şirin, qıymıram oyatmağa, laylay balam, alaylay, laylay çürpəm, alaylay. Bir gül açdım boyunca, iyiləmədim doyunca, ömrüm günüm uzansın bu balamın toyunca. Ana qədrin bil balam, hər günümün cərəyi, çağıranda gəl balam, laylay balam, alaylay, çürpə balam, alaylay. Əzizim, bala şirin, kim qatıb bala şirin?
Bal hər şeydən şirindir, baldan da bala şirin. Laylay balam, alaylay, körpə balam, alaylay. Mənə oyaq qoyan sən, qızıl gülə boyan sən. Bəstir yatdın, oyan sən. Laylay atağın balası, laylay balam, alaylay, körpə quzum, alaylay. Laylay dinləyəcək yaşda olmasaq da, bəzən ürəyimizdə gəzdirdiyimiz, heç böyüməyən bir uşağın oxşamaya ehtiyacı olur hərdən. Hansı yaşda olursan ol, sən həmişə bir uşaqsan anan üçün. Elə ona görə də analar heç bir zaman unudulmur. Çünki onlar hər zaman bizim keşiyimizdə durublar. Bir zamanlar anaların dilindən düşməyən laylalar, bəs bugün niyə unudulur? Hər birimiz üçün əziz olan ana laylasını övladlarımıza yetəri qədər sevdirə bilirikmi görəsən? Bəzən görürsən ki, bir musiqi sədaları altında körpəni yatıdırlar. Amma bu düzgün bir məsələ deyildi. İndi gənclərimiz arasında biz bu laylaları təbliğ edirik, şifahi xalq ədəbiyyatını təbliğ edirik. Öz məndiyimizə, dünənimizə, keçmişimizə qayıdırıb onları indiki nəsil üçün yaşatmağa çalışırıq. Və əminəm ki, analar laylalarının həzinliyini, şirinliyini, tərbiyəvi əhəmiyyətini uşaqların qanına, canına hopdura biləcəkdir. Belə olanda uşaq da şübhəsiz ki, anaya məhəbbəti, vətənə məhəbbəti, elinə məhəbbəti hiss eləyəcək özündə, yaşadacaq özündə. Layla sədaları altında böyüyən bir övlad həqiqətən də sözün əsl mənasında milli duyğulara hakim olur, milli ruha hakim olur. Çünki bizim layla mətnlərimiz hamısı o milliliyi təbliğ eləyir. Amma çox təəssüflər olsun ki, indiki nəsil, yəni müasir günümüzdə körpələri ovutmaq üçün, yatırtmaq üçün həmin poetik nümunələrdən analar, nənələr istifadə eləmir. Yəni bu həqiqətən də sözün əsl mənasında təəssüf doğuran bir haldır. Bəli, laylaları ifadə eləyən layla mətnləri kimi formalaşan digər xarici ölkələrdən əxs elədiyimiz, eşitdiyimiz poetik nümunələri biz çox rahat şəkildə körpələrə ünvanlayırıq. Hətta yəni telefonlar vasitəsilə, müxtəlif vasitələrlə biz körpüyə onu dinlədirik. Amma çox təəssüf olsun ki, ananın öz dilindən, nənənin öz nəfəsindən həmin laylalar bugün ifadə olunmur. Həmin laylalar birbaşa qeyd elədiyim kimi bizim milliliyimizi ifadə eləyir, milliliyimizi təbliğ eləyir, təlqin eləyir. Gənclərimizə tövsiyəm nədir? Qəribə musiqilərlə övladlarını yatırtmasınlar, qanlarına, canlarına hopdurmasınlar. Bizim gözəl laylalarımız var, analarımızdan, nənələrimizdən bizə miras qalan, dildən dilə dolaşıb, ta zamanımıza qədər gəlib çatan bu laylalar heç də əhəmiyyətsiz saymasınlar. Çünki bu layla ilə böyüyən uşaqlar gələcəkdə elinə, obasına, atasına, anasına layiqli övlad olmağa çalışacaqlar. Bu layla da onları formalaşdıran, bu layla da onları tərbiyəvi əhəmiyyət kəsb edən. Güzəllik səlavasan, hər bir dərdə davasan. Balama göz vuranı, gözlərini ovasan. Nənə, gəlinciyimə layla da saldım. Üzərlik də saldım, yatmadı ki, yatmadı. Sən bir layla de, gəlinciyim yatsın. Mənim gözəl balam, sənə də qurban, gəlinciyinə də. Fatimə, ana öz övladını böyüdə qocalır. Nənə olan ananın yerini qızı, gəlini tutur. Beləcə, nəsillər dəyişir, amma analıq missiyası dəyişmir. Laylalar dünənimizə, bugünümüzə, sabahımıza açılan pəncərədir. Qoy qızlarımız, gəlinlərimiz bu laylaları yaşasınlar, gələcək nəsilləri ötürsünlər. Bax, mənim balam, bibin, xalan orada əyləşiblər. Apar bu gəlinciyi, ver görüm onlar layla çala biləcəklər, yoxsa yox? Fatimə, mənim gözəl balam. Uğurlu sabahlar üçün hər şeyi beşikdən, layladan, oxşamalardan, adicə zümzümədən başlamaq lazımdır. Beşikdə yatan körpəyə dilsiz ağızsız bir varlıq kimi baxmaq olmaz. Ona gələcəyin şagirdi, tələbəsi, şairi, bəstəkarı, dövlət rəhbəri kimi yanaşmaq lazımdır. Mənim gözəl balam. Laylalardan danışdıq, anam yadıma düşdü. Ay gözümün nuru anam, hardasan?
Laylalarımızda ananın övladına arzusu, istəyi, gələcəkdə onu necə görmək istəməsi əks olunur. Belə bir layla var. Nərgizə üzüm laylay, telinə düzüm laylay. Sən böyü, mən qocalım, toyunda süzüm laylay. Baxın, beşikdəki uşağın ta ərsiyə çatıb böyüməsinə qədər ana o arzuları özündə yaşadır və övladının mən sağ qalacağam, mən sənin toyunda süzəcəyəm, mən sənin nicahını görəcəyəm. Yəni, bu arzuları bildirir övladına. Oxşamalarda dağda meşəlik, gülbən övşəlik. Mən həmişəlik bu balama qurban. Yəni, ana öz canından balasına qurban deyir. Və yaxud belə bir laylamız var. Dəriyə oğlam, bulanlam, sucuq oğlam, sulanlam. Sağ gözüm sənə qurban, sol gözümdən dolanlam. Görün nə qədər təbii, nə qədər bir düşünülmüş bir arzu istəkdir ki, kim kimə bunu arzulaya bilər? Şübhəsiz ki, ana öz övladına bunu arzulayar. Və bu layla çalınandan sonra bu övlad necə vətəninə, elinə, anasına naxaləf övlad ola bilər ki? Yaxud oxşamalarımızın birində deyir ki, balama qurban ilanlar, balam nə vaxt ilanlar? Yəni, həsrətlə balasının iməkləməsini, dilanlamasını, yarımçıq kəlmə-kəlmə deməsini ana gözləyir. Biz ətrafımızda bugün folklor örnəklərimizin, milli düşüncəmizi ifadə edən mərasim faktlarımızın, onlardan biri də layladır. Unudulmasına gətirib çıxardırıq həmin məqamlarla. Hansı ki, bugün təəssüflər olsun ki, bizim milli bayramlarımız, Novruz kimi milli bayramımız və yaxud milli dəyərlərimizi ifadə edən digər faktlar, məsələn, nağılların söylənilməsi, nağıllar vasitəsilə milli qəhrəmanları və yaxud milli təfəkkürdən qaynaqlanan mifoloji obrazları biz körpələrə çatdırmaqdansa digər xarici, əcnəbi demək ki, nağılları və yaxud cizgi filmlərini körpələrimizə təlqin eləyirik. Bu da nəyə gətirir, çıxardır? Çox təəssüflər olsun ki, bir çox əcnəbi düşüncələrin xalqımızın milli mentalitetinə çox mənfi təsirinin nəticəsini ümumiləşdirmiş formada gətirir, çıxardır. Məsələn, bu yaxınlarda bizim müşahidə elədiyimiz Halloween bayramı, hansı ki bu bayram bizim milli düşüncəmizə, milli ruhumuza tamamilə zidd olan bayramdır. Çünki xarici təfəkkürdə, düşüncədə, mifoloji varlıqda bu qeyd oluna bilər. Bizim o bayram haqqında təsəvvürümüzün olması da çox yaxşı faktdır. Çünki bizim biliklərimiz artır. Amma bunu tətbiq eləmək, bunu bayram şəklində qeyd eləmək bizim millimizi unutmaq deməkdir. Ona görə də laylalarımızdan, oxşamalardan, əzizləmələrdən, nazlamalardan mən çox arzulayardım ki, bizim anılarımız, analarımız, nənələrimiz, müasir gənclər, ailə quran qadınlar aktiv şəkildə istifadə eləsinlər. Həqiqətən də körpənin ruhunu oxşuyur, körpənin mənəvi aləmini sanki təmizləyir, paklandırır, müasir cəmiyyətə onu hazırlayır. Milli ruh da hazırlayır. Ona görə də laylaları ifadə eləməkdən çəkinməsinlər. Övladlarını oyananda yuxudan, oyananda oxşamalarla, nazlamalarla ovundurmaqdan, əzizləməkdən çəkinməsinlər. Hansı ki, o nümunələrin özü də oxşamalar, nazlamalar ifadə olunduqda, ünvanlandıqda körpəyə, həmin körpədə demək özünə inam xüsusiyyəti formalaşır. Onların hamısı böyük psixoloji təsirdir insan şuuruna, insan düşüncəsinə. Laylaların özü, oxşamaların, nazlamaların, körpə oyanarkən onu oxşamalarla biz oyadırıq, oxşamalar söyləyirik, onu əzizləyərkən nazlamalardan istifadə edirik. Onda özünə inam, özünə dəyər vermə xüsusiyyətinə aşılır bütün bu poetik nümunələr. Ona görə də biz bunlardan istifadə elədikcə milli təfəkkürümüzü, milliliyimizi, düşüncəmizi, qədim milli etnik təfəkkürdən irəli gələn düşüncələrimizi təbliğ eləmiş oluruq. Düşünməliyik ki, gözəl səs və sözlər insanda ən ülvi hisslər yaradır. Sevgi dolu, rəhimdil övlad böyütmək üçün hərdən öz səsimizlə bir bənd layla oxşama öyrənib demək yaxşı olardı. Gəlin milyon illər bundan əvvəl yaranmış, əsrlərlə süzülə-süzülə dövrümüzə gəlib çatmış ana laylalarını sevək və qoruyaq. Laylalarımızı gələcək nəsillərə də çatdıraq.